şorba və maye pəhrizi İngiltərədə 2-ci tip diabet xəstələrinin müalicəsində təsirli olub. Bu rejimdə xəstələrə bir neçə ay ərzində yalnız maye qida, şorba və xüsusi yemək əvəz edici sulu qidalar verilir. Daha sonra pasientlər tədricən sağlam, nisbətən quru qidalara keçir. Pəhrizə riayət edən hər 3 iştirakçıdan biri təxminən 16 kilo arıqlayıb. İngiltərədə Milli Sağlamlıq Sisteminin 900 kalorili maye pəhrizi 2-ci tip diabet xəstələrini arıqlamağa kömək etdiyi barədə məqalə Lancet tip jurnalında dərc olunub. Məqalədə deyilir ki, pəhrizə riayət edən xəstələrin sağlamlığında remissiya, yəni yaxşılaşma görülüb. Xatırladaq ki, diabet xəstələrinə həkim məsləhəti olmadan aşağı kalorili pəhrizə başlamaq olmaz.